Bu tədqiqat media məhsulu Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyi vasitəsilə Amerika xalqının səxavətli dəstəyi sayəsində ərsəyə gəlmişdi. Məzmuna görə məsuliyyəti UNICEF daşıyır və məzmun Beynəlxalq İnkişaf Agentliyinin və ya Amerika Birləşmiş Ştatları hökumətinin baxışlarını mütləq şəkildə əks etdirmir. Hörmətli tamaşaçılar, sizi ABŞ Beynəlxalq İnkişaf Agentliyi USAID və UNICEF-in birgə layihəsində salamlayırıq. Bu dəfəki mövzumuz təhsillə bağlı olacaq. Qonağımız isə Azərbaycan Respublikası Təhsil Nazirliyinin Ümumi və Məktəbəqədərki Təhsil Şöbəsinin müdiri Vəfa Yaqubludur. Vəfa xanım, xoş gördük. Çox sağ olun dəvət üçün. Vəfa xanım, bizim ilk sualımız Azərbaycanda, ümumiyyətlə dünyada bildiyimiz kimi koronavirus pandemiyası hazırda tüğyan etməkdədir və bununla bağlı Azərbaycanda bir çox ölkələrdə təhsil sistemi ilə bağlı müəyyən məhdudiyyətlər tətbiq olunub. Azərbaycanda bu məhdudiyyətlər hansı tarixdən tətbiq olunmağa başladı? Yəni, hansı tarixdən etibarən Azərbaycanın təhsil müəssisələri artıq distant təhsilə keçməyə başladılar? 3 mart tarixində qərar qəbul olundu ki, məktəblərdə kütləvi şəkildə dezinfeksiya işləri aparılsın. Sonra vəziyyətdən asılı olaraq məlum oldu ki, Azərbaycan da təhlükə zonasındadır və bu müddət artıq 4 maya qədər uzadılıbdır. Həmin tarixdən də Azərbaycanın həm ümumi təhsil, həm də ali təhsil məktəblərində tədris dayandırılıbdır. Və o dəqiqə distant təhsilə keçdik deyə bilmirik. Distant təhsilin zəruriliyi məsələsi 29 martdan sonra yarandı. Yəni bu prosesin uzun çəkəcəyi bəlli olduqdan sonra artıq tədbirlər görməyə başladı. 29 martdan deyə bilərik ki, həm ali məktəblərdə, həm də ümumi təhsil məktəblərində müəllimlər müxtəlif proqramlar üzərindən onlayn təhsilin aparılmasının vacibliyini anladılar və sağ olsunlar ki, bu təşəbbüsə qoşuldular. Yəni, bu fərdi təşəbbüs kimi baş verirdi, yoxsa Təhsil Nazirliyinin müvafiq göstərişi əsasında? Belə göstərişlər var idi, ancaq bunu hamıdan tələb etmək bugün mümkün deyil. Çünki elə müəllimlərimiz var ki, onlar bu proqramlarda işləyə bilmirlər. Kimdəsə bu proqramla işləmək üçün vasitələr yoxdur, internet bağlantısı zəifdir. Bütün bu bizdən asılı olmayan obyektiv səbəbləri nəzərə alaraq bunu bir göstəriş əmr kimi qəbul etmək düzgün olmaz. Amma onu da deməliyəm ki, 29 martdan müəllimlər bu təşəbbüsə qoşulsa da onlayn tədris aparmağa, 11 mart tarixindən teledərs layihəsi başladı və bu niyə belə qərar alındı? Bir çoxları deyə bilər ki, hətta dedilər ki, bu 90-cı illərin texnologiyasına qayıdış deməkdir. Amma son 2 ayın təcrübəsi göstərdi ki, bu belə deyil. Bir çox ölkələr məsdili dərs formatını irəli çəkdilər, onu daha üstün bildilər. Çünki tək Azərbaycanda deyil, bütün dünyada əhalinin bütün zümrələrinin internetə və ağıllı alətlərə çıxışı yoxdur. Təhsil isə, necə deyərlər, hamı üçün vacibdir. Hamının təhsil hüququ var və bu hüququ təmin etməyin bu vəziyyətdə ən optimal yolu teledərslərdir. Çünki demək olar ki, bütün dünyada insanların televiziya kanallarına baxmaq imkanı var və bu tamamilə pulsuzdur. Bəs Azərbaycanda bu onlayn təhsil hansı istiqamətlər üzrə aparılır, hansı sahələri əhatə edir? Çünki mən distant təhsillə bağlı bəzi buraxılışları izlədim. Orada rus dili ilə bağlı, riyaziyyat, ingilis dili ilə bağlı müəyyən distant dərslər aparılır. Ümumiyyətlə bu miqyası nə dərəcədə genişdir? Yəni, bütün fənləri mi əhatə edir, yoxsa müəyyən fənlər seçilib zaman, vaxt məhdudiyyətini nəzərə alaraq? Bir var dili dərslər bu mərkəzləşdirilmiş şəkildə Təhsil Nazirliyinin təşəbbüsüdür. Və bu teledərslərdə 1-ci sinifdən 11-ci sinifə qədər Azərbaycan bölməsi üzrə 10 fən, Rus bölməsi üzrə isə 8 fənnin əhatə olunduğu bir proqramdır. Virtual dərs deyəndə isə biz müəllimlərin onlayn, internet üzərindən keçirdikləri dərsləri nəzərdə tuturuq və bu halda konkret müəllim öz sinifini yığır bir qrupa və onunla onlayn dərs aparır, virtual dərs adlandıraq bunu daha yaxşı olar ki. Və bu halda artıq bu 10 fən, yoxsa 17 fən məhdudiyyəti qoyulmur. Bu
müəllimin yenə də öz təşəbbüsündən yaxud onun işlədiyi məktəbin çevik, nə qədər çevik olduğundan irəli gələ bilər. Və həm də onu deyim ki, digər tərəfdən biz bu yandan müəllimlərin qoşulmağından danışırıqsa, o biri tərəfdən axı eyni sinifdə bütün şagirdlərin də internetə çıxış imkanı eyni deyil. Və ola bilər ki, 30 nəfərlik şagird olan sinifdən 18 nəfər qoşulub, 12 nəfər isə kənarda qalıb. Və Tilidərs layihəsinin də ümumdə məqsədi budur ki, hamını əhatə etsin, heç kəs kənarda qalmasın. Biz başa düşürük ki, Tilidərslərdə interaksiya yox dərəcəsindədir. Çünki bu bir tərəfli məlumat ötürülməsidir. Müəllim ekran qarşısında hər hansı bir mövzunun özətini, ən vacib tərəflərini uşaqlara çatdırır. Mümkün ola biləcək səhvlərin qarşısını alacaq təlimatlar verir, tapşırıqları verir və bununla işi bitir. Uşaqlar tapşırıqları necə yerinə yetirəcəklər? Onlardan gələn bu əks əlaqə üzərində iş, müzakirələr belə hissəsi, öyrənmənin bu ən vacib hissəsi teledərslərdə heyif ki, yoxdur. Bütün bunları nəzərə alaraq virtual məktəb layihəsinə başladı 2 aprel tarixindən Təhsil Nazirliyi. Demək, bu virtual məktəb layihəsinin 2 istiqaməti var. Birinci istiqamət o idi ki, bu teledərslərdəki interaksiyanı bacardığımız qədər bərpa eləmək üçün biz virtual məktəb platformasına teledərslərdə keçirilən mövzular ətrafında həftəlik 10 test sualı yerləşdiririk. Tutaq ki, kimya, fizika, riyaziyyat üzrə hər birindən 10 test sualı yerləşdirilir və şagird virtual məktəb platformasında qeydiyyatdan keçərək birbaşa öz sinifinə çıxış alır və öz sinifində yerləşdirən həmin fənlər üzrə testləri görür. Onları cavablandırdıqda ani ona reaksiya gəlir ki, cavabı düz idi yoxsa səhv. Və burada bir yaxşı element də var, bu uşaqlar üçün maraqlı olacaq. Bu testlərdən keçən uşaq öz reytingini görəcək ki, həmin testi keçən, ölkə üzrə həmin testi keçən şagirdlər arasında o hansı yerdədir. Yəni əlavə stimul? Bu əlavə stimuldur və hər həftə biz virtual əlaçını elan edirik hər sinif üzrə hansı uşaq. Daha tez və daha düz cavablandırıb testləri. Virtual məktəb layihəsinin ikinci qolu isə budur ki, bugünəcən Zoom, WhatsApp proqramları üzərindən dərs keçən müəllimlər də virtual məktəb platformasına keçsələr, daha çox funksionaldan istifadə edə biləcəklər. Virtual məktəbdə yerləşdirilən testlərin uşaqlar tərəfindən yerinə yetirilməsini təşviq edə biləcəklər. Bu uşaqların teledərslərdən də faydalanmasını təmin edəcəklər və teledərslərin sanki bir məntiqi davamına çevriləcək ki, müəllim iki dəfə vaxt sərf eləməyəcək. Şagird teledərslərdə mövzunun izahına qulaq asır. Virtual məktəbdə əgər imkanı varsa ora girmək, öz müəllimi ilə müzakirəni davam etdirə bilər. Orada öyrəndiklərini genişləndirə bilər, dərinləşdirə bilər. Müəllimin imkanı olar ki, uşaqlardan gələn tapşırıqları yoxlasın, hər hansı bir əks əlaqə yaratsın və bununla hər iki layihə sanki bir-birinə dəstək verir. Bu həm vaxt itkisini azaldır. Ona görə biz hər iki layihənin sinxronizasiyasına tərəfdarıyıq ki, uşaq bir dəfə televiziyada dərsə baxsın, sonra isə həftənin başqa bir günü öz müəllimi ilə virtual dərsdə görüşsün kompüterda və müzakirələri aparsın. Həmçinin biliklərini qiymətləndirsin və öyrəndiklərini yoxlaya bilsin. Bəli. Mən bu yerdə çox istəyərdim müstəqil öyrənmə bacarıqları haqqında danışım. Bəli, əlbəttə, buyurun. 21-ci əsrin vacib kompetensiyalarından biri də müstəqil öyrənmə bacarığıdır. Məktəb o zaman gözəl məktəb olur ki, o uşaqlarda aşağı siniflərdən bu müstəqil öyrənmə bacarıqlarını formalaşdırır. Müəllimin missiyasından biri də budur ki, uşağa öyrənməni öyrətsin. Uşağın əlində bugün dərsliklər var. Uşaqlarımızın əlində bugün zənginləşdirilmiş elektron dərsliklər var. İnternetdə kifayət qədər öyrədici materiallar var. Öyrənmək əzmi yaranmış uşaq və öyrənməyin texnologiyasını bacaran uşaq bu resurslardan istifadə edərək öyrənə bilər. Mən belə başa düşürəm ki, bu pandemiya bizim üçün bu mənada da bir yaxşı dərs oldu ki, biz diqqətimizi bax bu soft skill dediyimiz bacarıqlara yönəldək ki, uşaqlarımız situasiyadan asılı vəziyyətdə olmasınlar.
özləri öyrənib özünü inkişafa yönələ bilsinlər. Digər tərəfdən, əgər məktəbdə bildiyimiz kimi, yəni məktəblər, şagirdlər gəldi, tələbələr gəldi, müəllimlər onlara dərs keçir, hansı bir proqramı izah edir və s. Yəni bu qaydada iş aparılır. Hazırki məqamda isə uşaqlar daha çox evdə və valideynləri ilə, valideynləri ilə gün keçirirlər, bütün müddəti ailədə olurlar və bu zaman artıq müəllim funksiyasının, öyrəci funksiyasının birinci növbədə valideyn oynamağa başlayır. Hansı tövsiyələr verə bilərdik biz valideynlərimizə? Siz dediniz, uşaqlar internet üzərindən öyrənə bilərlər, biliklərini artıra bilərlər, müstəqil düşünməyi, bacarıqlarını inkişaf elətdirə bilərlər. Amma bu sahədə onlara yol göstərən lazımdır. Yəqin ki, yol göstərən valideyn olmalıdır. Hansı tövsiyələr vermək olar? Mən belə gəlir ki, elə əvvəllər də valideyn elə müəllim idi. Çünki uşaq gördüyünü öyrənir. Valideynin nit mədəniyyəti ona hopur, onun davranış mədəniyyətini öyrənir, onun fikir tərzi uşağa istər-istəməz hopur. Uşaq məktəbə gedəndə bəli, o başqa yanaşma görüb, əgər müəllimi daha xarizmatikdirsə, ondan öyrənə bilərdi. İndi düz deyirsiniz, valideyn tək müəllim rolunda qalıbdır. Valideyn olmaq özü də bir incə sənətdir. Bizim bildiyiniz kimi qrant müsabiqələrimiz var. Müəllimlər, məktəblər hansısa yaxşı bir ideyanı götürüb işləyirlər. Bunun üçün Təhsil Nazirliyi vəsait ayırır, onlara imkan verir və onlar hansısa inkişaf etdirici bir ideyanı, innovativ ideyanı ortaya qoyurlar. Bizim ötən ilki qrant müsabiqələrinin birində dövlət proqramında haqqında danışılan Səriştəli Valideyn proqramının üzərində işə başladılar. Və 6 dənə animasiya filmi çəkdilər. Çox qısa 5-6 dəqiqəlik animasiya filmi və hər birində valideynlərə bir mesaj gedirdi ki, valideyn olmaq nədir? Siz uşağınızın təhsilinə necə dəstək verə bilərsiniz? Uşaqla ünsiyyət qurmaq, zəhərli ünsiyyət yox, əsil belə, səmərəli ünsiyyət necə qurula bilər? Uşaqlarla ümumiyyətlə necə danışmalıyıq? Bax, bu vaxtda çox praktik məsləhətlər verən və çox cana yaxın bir misallar çəkən animasiya filmidir. Bu animasiya filmi hazır olandan sonra sosial şəbəkələrdə paylaşılıb. 25 aprel tarixindən bizim Teledərs layihəsinin bir davamı da yaranıb. Əgər bizim Teledərslər həftə içi dərs vaxtı adı ilə yayımlanırsa, şənbə günləri biz yeni bir proqram hazırlanmışıq, adını qoymuşuq dərsdən sonra. Bu dərsdən sonra proqramının içinə də 5-6 komponent daxil olub. Bura uşaqların erkən inkişafı haqqında materiallar daxil olub. Rəqs dərsi var, panno düzəltmək, evdarlıq öyrədirlər. Və bir komponenti də həmin o Səriştəli Valideyn animasiya filmlərinin hər dəfə birini daxil etmişik proqrama. Əgər valideynlər üçün maraqlıdırsa, şənbə günləri Mədəniyyət kanalında dərsdən sonra proqramını izləyib, hər dəfə o çox belə praktik məsləhətlərə baxa bilərlər. Yeri gəlmişkən onu deyim ki, UNICEF-in maliyyə dəstəyi ilə Azərbaycanda 2 ildən çoxdur ki, icma əsaslı məktəbə qədər təhsil layihəsi həyata keçirilir. Bu layihənin məqsədi hər hansı səbəbdən məktəbə qədər təhsildən kənar qalmış 3-5 yaşlı uşaqların icmanın gücü ilə, elə həmin valideynlərin əli ilə məktəbə hazırlanması erkən inkişafına təmin edilməsi deməkdir. Və erkən inkişaf deyəndə biz heç də uşağın tez yazıb, tez oxumağını nəzərdə tutmuruq. Bunda bayaq dediyim o soft skill-lərin formalaşdırılmasından gedir söhbət. Hə, bax, hələ həmin layihə çərçivəsində 2 ildən çoxdur ki, Azərbaycanın 100-dən çox rayonunda elə icma əsaslı qruplar yaradılmışdı. 3-5 yaşlı uşaqlar orada gəlib inkişaf edirdilər və onlarla bir yerdə valideynləri də öyrənirdilər valideyn olmağı. Heyf ki, bu vəziyyətlə bağlı artıq o icma əsaslı qruplar fəaliyyətini dayandırıb, amma layihə kiçik metrajlı öyrədici filmlər çəkib və biz o filmləri də dərsdən sonra proqramına daxil etmişik. Kiçik yaşlı övladları olan valideynlər həmin proqrama baxıb xeyli şey öyrənə bilərlər. Həm uşaqlar baxar ona, öyrənər, həm də ki, valideynlər başqa vaxtlarda uşaqları ilə necə davranmağı, onlara öyrənməyi, necə öyrətməyi öyrənə bilərlər orada. Azərbaycanda bu sual çoxlarını maraqlandırır. Yəni, bugün belə deyək, vətəndaşlarımızın ən çox verdiyi sual belə səslənir. Dərslər nə zaman başlayacaq? Çox verilən sualdır, amma gəlin ona da baxaq ki,
Bugün əsas olan xalqın rifahıdır və xalqın sağlamlığıdır. Və tərəzinin gözünə sağlamlıq və rifah qoyulduğu halda dərslərin başlanmasını sual eləmək məncə hələ düzgün deyil. Siz yəni önə salmaq ki, olmaz. Hə. Çünki burada prioritetlər tamam başqadır. Və situasiya hər gün dəyişdiyinə görə bugün demək olmaz ki, bu qərar nə vaxt veriləcəkdir. Amma onu bilmək lazımdır ki, bu qərar nə vaxt verilirsə verilsin, verilən qərar hər halda bütün şagirdlərin təhsil hüquqlarının təmin olunmasına xidmət edəcək. Başqa və digər tərəfdən onların sağlamlığının təmin olunmasına yönələcək. Təhsil sahəsində də artıq böyük bir yük həm bir hissəsi Təhsil Nazirliyinin üzərindədirsə, digər hissəsi valideynlərin üzərindədir və valideynlər bu istiqamətdə səfərbər olmalıdırlar ki, övladları daha yaxşı təhsil ala bilsin və bu müddət ərzində inkişaf edə bilsinlər. Beynin belə bir xüsusiyyəti var, o dayanmadan öyrənir. Bu onun yaxşı xüsusiyyətidir. Amma pis xüsusiyyəti də odur ki, onun üçün fərqi yoxdur nə öyrənir. O yaxşı şeyi də öyrənə bilir, pis şeyi də öyrənə bilir. Öyrənməni, məhsuldar, səmərəli öyrənməni təmin etmək üçün uşaqlarımızı ilə hamımız, hər birimiz özümüzü yaxşı öyrənmə materialları ilə, yaxşı öyrənmə örnəkləri ilə təmin etməliyik. Çox vacibdir bu mesaj hamıya çatsın ki, öyrənmə təkcə akademik öyrənmə deyil. İnsan həyat boyu öyrənə-öyrənə gedir və o hər şeyi öyrənir. Sosial həyati bacarıqlar və o cümlədən akademik biliklər. Bugün uşaqlar təhsildən geri qalıblarsa, onlar yalnız akademik biliklərin alınması prosesində ola bilər ki, hər hansısa ləngimələr hiss eləyəcəklər. Ancaq onların insan olaraq öyrənməsi hələ davam edir. Və uşağının öyrənməsini təmin etməyə çalışan valideyn də, böyüklər də yüz cür üsullardan istifadə eləyə bilərlər ki, uşaq inkişaf etsin. Uşaq üçün vacibdir ki, uşaq səbəb-nəticə əlaqələrini görüb, səbəbinlə nəticənin nə olduğunu başa düşsün. Uşaq üçün vacibdir ki, oxuduğunu anlasın və burada vacib deyil ki, o məhz ədəbiyyat dərslərindəki xristomatiya ədəbiyyatını oxusun. İstənilən ədəbiyyatı oxumaqla, valideyni ilə birlikdə müzakirə aparmaqla ki, sən burada oxuyub nə hiss etdin, nə haqda fikirləşdin, bu niyə belə oldu, başqa cür olsaydı nə olardı kimi suallarla uşaqda çox yaxşı fikirləşmək bacarığı formalaşdırmaq olar. Vacib deyil ki, uşaq bugün oturub tarixi öyrənsin, elə o öz ailəsinin evdə otura-otura ailəsinin şəcərəsini qura bilər. Babalarının, nənələrinin tarixini öyrənib bir ailə tarixi yaza bilər. Və bu üsulla o tarixin nə demək olduğunu, salnamə yazmağın nə demək olduğunu öz ailəsinin tarixçəsində başa düşə bilər. Biologiyanı öyrənmək üçün vacib deyil kitabdakı zigotlar haqqında məlumatı əzbərləmək. Dipçəkdə nəsə bastırıb böyütməklə, həyatyanı sahədə iş görməklə, əgər kənddə yaşayırsansa, öz ev heyvanlarınıza qulluq etməklə biologiyanı öyrənmək olar və özünə suallar verə bilər. Demək istədiyim odur ki, öyrənməyin hüdudu yoxdur. Hər yerdə öyrənmək olar, hər cür öyrənmək olar. Və bir də onu biz dəqiq bilməliyik ki, məktəbin missiyası uşaqlara riyaziyyatı, coğrafiyanı, tarixi öyrətmək deyil. Bu fənlər vasitəsilə uşaqlara düşünməyi, hərəkət etməyi, davranmağı, iş qurmağı öyrətməkdir. Riyaziyyat, riyazi təfəkkürü inkişaf etdirmək üçündür, riyaziyyat naminə deyil. Yaxud ədəbiyyatı biz ədəbiyyatı oxumaq kiminsə şeirlərini əzbər demək üçün öyrənmirik. Uşaqda təxəyyülü inkişaf etdirmək üçün ədəbiyyatdan bir vasitə kimi istifadə edirik. Və valideynlər, böyüklər bu məqamları anlayanda istənilən bir şeydən öyrənmə mənbəyi kimi istifadə edə bilər. Əsas odur, arzu olsun. Fəxan, mən sizə təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, bugün biz Azərbaycanda koronavirus pandemiyası dövründə təhsil barədə danışdıq.